Çünkü bizim bu uğurlarımızın təbii ki arkasında Gənclər ve İdman Nazirliyinin gördüğü iş, onların diqqət ve qayğısı, şəxsən Gənclər ve İdman Naziri Cənab Azad Rəhimovun qayğısı durur. Dünya çempionatına biz gedəndə düşünürdük ki, belə deyək, medallarımızın sayı daha da çox ola bilərdi. Təbii ki, böyük bir uğurdur. Əsas uğurumuz ondan ibarətdir ki, xoş bir tendensiya yaranıb artıq Azərbaycan taekwondosunda. Siz bilirsiniz, 2001-ci ildə bizim yalnız bir dünya çempionumuz olmuşdu, Niyamədin Paşayev. Sonradan 2015-ci ildə Radik İsayev olimpiya çempionumuz, ilk dünya çempionu da onu Azərbaycana bəxş elədi 14 il sonra. Amma bundan sonra artıq bu belə deyək, artım proqramı üzrə gedir və bu ildə Milad eyni xoşbəxtlik hisslərini bizə yaşatdı. Bir məsələni də mən qeyd etmək istəyirəm ki, artıq dünya idmanı elə bir səviyyəyə gəlib çıxıb ki, rəqabət o qədər güclüdür ki, idmançı hər gün, belə deyək, formada olmalıdır. Fiziki göstəriciləri hər gün yüksək olmalıdır. Təsəvvür edin, bizim indi idmançılarımız İslam oyunlarını vuruşdular, sonra dünya çempionatı, universiyada və yenə 10 gündən sonra taekwondoçularımız Grand Prix-yə gedirlər. Burada səbəb ondan ibarətdir ki, bu idmançılarımız, taekwondoçularımız öz belə deyək, reyting hallarını qoruyub saxlamalıdırlar ki, olimpiya oyunlarına ikinci qazansınlar. Hal-hazırda iki idmançımız, Radik İsayev və Milad Haceqani bu dünya reytingində, olimpiya reytingində liderdirlər. Sonra Ayxan Tağızadə, Məhəmməd Məmmədov, Vəlid Əzizova. Ümumi həmin o reytingdə bizim bu gücün 8 idmançımız var. Və çalışacaq ki, həmin bu belə deyək, bu idmançılarımız da tam lazımı halları yığıb olimpiya oyunlarına ikinci qazansınlar.